Burada ölkəyə gətirilən ekoloji təmiz avtomobillərin, hibrid və elektromobillərin sayında nə kimi artımlar var? Elektrik mühərrikli nəqliyyat vasitələrinin idxalı 2019-cu il 1 yanvar tarixindən əlavə dəyər vericisindən, eyni zamanda hibrid markalı nəqliyyat vasitələrinin idxalı isə 2022-ci ilin 1 yanvar tarixindən əlavə dəyər vericisindən azad edilmişdir. Eyni zamanda elektrik mühərrikli nəqliyyat vasitələri 11 dekabr 2022-ci il tarixdən idxal rüsumu 15%-dən 0%-ə endirilmişdir. Qeyd etdiyim stimullaşdırıcı tədbirlər nəticəsində elektrik mühərrikli nəqliyyat vasitələrinin ölkəyə idxalı 2021-ci ildə 160 ədəd, 2022-ci ildə 486 ədəd, 2023-cü ilin 1 yanvar tarixindən bu günə dək isə 338 ədəd olmuşdur. Hibrid markalı avtomobillərin idxalı isə 2021-ci ildə 12.936 ədəd, 2022-ci ildə 11.337 ədəd, 2023-cü ilin 1 yanvar tarixindən bu günə dək isə 2591 ədəd olmuşdur. Gələcəkdə bu kimi avtomobillərin Azərbaycana gətirilməsini stimullaşdırmaq üçün daha hansı addımların atılması gözlənilir? Ümumiyyətlə, bununla bağlı hər hansı bir müzakirə aparılır mı? Həm elektrik mühərrikli nəqliyyat vasitələri, həm də hibrid markalı nəqliyyat vasitələri həm əlavə dəyər vericisindən azad edilmişdir. Eyni zamanda elektrik mühərrikli nəqliyyat vasitələri idxal rüsumu da 0% endirilmişdir. Bununla yanaşı elektrik mühərrikli nəqliyyat vasitələrinə ikinci və üçüncü səviyyəli doldurucuları da həm elektrik idxal rüsumundan, həm də əlavə dəyər vericisindən azad edilmişdir. Hal-hazırda elektrik mühərrikli nəqliyyat vasitələri və hibrid mühərrikli nəqliyyat vasitələrinə tətbiq olunan stimullaşdırıcı məsələlər bunlardır. Hər hansı bir hökumət tərəfindən təkliflər olarsa, müzakirələr olarsa, bu barədə də ictimaiyyətə əlavə məlumat veriləcəkdir. Hibrid avtomobillərin ölkəyə gətirilməsində Toyota modellərinin payı təxminən nə qədərdir? Ölkəyə gətirilən hibrid markalı avtomobillərdə Toyota markalı avtomobillərin payı yetərli qədərdir. Təkcə Toyota markalı avtomobillərlə kifayətlənmir idxal. Eyni zamanda digər markalı avtomobillərin də idxalı vardır. Amma əsas payda deyil, Toyota markalı avtomobillərdə. Amma lakin digər Mercedes də var, digər Chevrolet markalı avtomobillər də var.